Hər kəs salam dostlar, mən Elva. Bu gün sizlərlə birlikdə Marvel Şampiyonlar turnuvası oynayacağıq. Kanala abunə olub like atmağı unutmayın. Başlayaq. Aha, başladıq. İndi buradan keçən bölümdən qaldığımız yerdən davam edək. Neçə gündür oyuna girməm deyə qaçırdıqlarım var. 5 yıldızlı Karadulu qaçırmışam. Ala bilməmişəm. Ay da. Karadulu ala bilməmişəm. Nəysə. Eybi yox. Nəysə, Karadulumuz getdi 5 səviyyə. Keçək savaşımıza. Getdik savaşa. Qaldığımız yerdən 4-cü səhnədən gedək. Hörümçək adamda qalmışdıq. Saç Karadulu ala bilsəydik 5 ulduz idi. Yaxşı, buradan dirildə bilirik. Dirildək, yaxşı. Buradan Hulkumuzu dirildək. Diriltdik. Aha, getdik savaşa. Başladıq. Vur, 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 vur. Dal çəkil. Bir dənə vur. Vuranmadıq, yaxşı. Yaxşı. Gəl, gəl. Yaxşı. Eyb yox, gözlə. Vur, vur, vur. Dəqiqə. Yaxşı. Al, al bunu, al bunu, bunu da al. Qəşəng. Yaxşı, bir də. Uyda qardımı almışdım. Mənə nə vurdu? Yaxşı. Canı da çox az yeyir. Yenə qard almışdım. Mənə vura bildi. Yaxşı, indi üçlü süperimiz oldu. Vuracağıq. Aha, qəşəng. Qazandıq. Qəşəng. İndi qaldı bir dənə rəqibimiz. İndi keçək bossumuza. Buradan bossumuza gedək. İndi Hulkumuzla mən bilən öldürə bilməyəcəyik. Çünki çox güclüdür. Doktor Strange düşmənimiz. Başlayaq. Doktor Strange'i inşallah yenə bilərik. Başladıq. Vur, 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 vur. Yaxşı. Çəkil dala. Vur, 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 vur. Çəkil. Yaxşı, qəşəng oynayırıq. Vur, vur. Qardal. Çəkil. Çəkil. Yaxşı, bir dənə bunu al, bir dənə də bunu, bunu. Qəşəng. Bu arada süper çox tez dolur. Yaxşı. Mənim ikili süperim də olsun, tez vuracağam. Yoxsa məni öldürə bilər. Yaxşı, 50 canı 46. Yaxşı, qəşəng 20 can 10. 7 5. Vur, vur, vur. Qazandıq. Utduq. Qəşəng. Qəşəng qazandıq. Zəfər. Hulkum qəşəngdir, bir canı qalanda ölmür. O qəşəng yeteneği var. Biraz Karadula üzülürəm. 5 ulduzlu Karadulumuz getdi. Yaxşı, buradan kristal zat verdi. Gedək kristal açaq. İnşallah qəşəng kristal var. Baxaq görək nə kristallarımız var. Açaq. Tez açıl. Yaxşı, kristallarımıza baxaq. Buradan altın kristalını açaq. Bu nədir bu? Yaxşı, buradan altın kristalımız var. Baxın. Aç. Açırıq. Qəşəng bir altın çıxsın. Görək nə qədər altın çıxacaq. Mənə altın çox lazım deyil. Elə belə açdım. Yaxşı, 6500 kristal verdi. Qızıl verdi. İndi bunu da buradan alaq. Həmən istə. Aldım. Tez karakter kristalımıza keçək. Getdik. Digər kristallarımızı açaq. Görək nə kristallarımız var. Karakter kristallarımız yoxdur. Özüm açacağım ona görə. Bir dənəsini aldım. Şeyimiz çatmır, yoxsa necə? Hə, çatmır. Yaxşı, bunları da açım. Açaq. Görək nə gələcək. Yaxşı, bundan verdi. Parça kristalı. Yaxşı, indi keçək biz kristalımıza. Açaq bunu da. Bundan 2 dənədir. Tez-tez açaq keçək. Görək nə çıxacaq. Yaxşı, sarıdan çıxdı. Birini də açım, birini də tez açsam. Yaxşı, bundan nə çıxdı? Bundan da bənövşəyi rəngi çıxdı. Digər kristallarımızı açaq. Bundan da 6 dənədir. Sırayla açmayacağam. Tez açacağam, keçsin. Açdım 6-sını da bir yerdə bunlar çıxdı. Şampiyonlarımı yüksəldəcəm. Gedək şampiyonlarımıza. Buradan Hulkumu yüksəldəcəm. Hulku yüksəltmək olmur. O birisi, baxın, bunlar da yoxdur. Yaxşı, bunu yüksəldə bilirəm. Yüksəldək Arsenalimizi. Qəşəng yüksəldim. Yüksəltdim. Qəşəng. Rütbə 3. Biraz da bunlardan aldım. Yaxşı. Səviyyə 26 oldu. 30 eləyəcəm. Zulaya gedək, biraz götürək. Bunu 30 səviyyə eləyək. Zulamızda nə qədər var? Çox var. Bunları alım. Aldım. İndi ödüllərimizi də alaq. Ödüllərimizdə nələr var? Yaxşı, bunu aldım. Bunu da aldım. Qəşəng. Bunu da aldım. Yaxşı. Katalizörlərdən nəyimiz var? Yaxşı, katalizör yoxdur, getdik. Var, bunlardır. Şampiyonluğumuza gedək. Oradan Arsenalimizi 30 səviyyə eləyək. Bu arada dostlar, videomu bəyənib kanala abunə olmağı unutmayın. Yüksəldək. Yüksəltdim. Səviyyə 30. Yaxşı, getdik. Kırmızı omegamızı da gücləndirək. Kırmızı omegamızı da inşallah yüksəldə bilərik. Zəifdir o da. Yüksəldə bilmədik. Digərlərinə baxın. Yaxşı, gedək savaşımıza. Devam. Nədə qalmışdıq? 4-cü səhnənin hələ ki 1-ci bölümdəyik. 2 səviyyə var. 3, 4-cü bölümə kimi var. 1-ci bölümdəyik biz. 4-cü səhnənin 1-ci bölümündəyik. Getdik. Görək kimlər gələcək. Takımımız elə bunlardır. Dəyişdirməyəcəm. Başlayaq. Heç bizim canımız da çatmır. Toplam. Onlar bizdən biraz güclüdür enerjiləri. Yenə də devam eləyəcəyik çünki karakterimiz yoxdur. Aha, gəldik. Başlayaq. Ha tərəfdən gedək. Buradan gedəcəm mən. Getdik. Buradan gərgədanımız var. Gərgədanla savaşacağıq. Qarib. Yaxşı, indi ən zəif karakterimizdən savaşacağam. Ən zəif karakterimiz burada hansıdır? Baxın. Bu zəifdir, bu güclüdür. Yaxşı, ən zəifimiz budur. Bunu götürəcəm. Getdik. Getdik. Vur. Vur, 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 vur. Qəşəng. Dal çəkil. Vur, vur, vur. Vuramadı. Qəşəng. Çox güclü vurur. Süper gücü çox tez dolur. Görək canını nə qədər azalda biləcəyik. Canı çox az getdi. Uduzduq. Çox güclüdür. İndi Arsenal'e götürəcəm. İndi gör necə öldürəcəyik. Arsenal'lə gedirik. Arsenal'imizi seçdik. Gedək başda. Arsenal'lə onun işini bitirəcəyik. Başladıq. Uydama necə vurdu? Çəkildi amma. Süperini işlətmir. Yaxşı öldürdük. Qazandıq. Bundan biraz çətinlik oldu. Hələ birinci karakter idi. Çox çətinləşib oyun. Açılsın digər şampiyonumuza keçək. Yenə Arsenal'dan getməyəcəm. Spralımızı götürəcəm. O 6 qollu qızı götürəcəm. Qəşəng savaşaq, qazana bilək. Aha getdik. Buradan dəmir adam var. Dəmir adamdan savaşacağıq. Aldıq buradan gedək. Spiralımıza. Görək savaş makinası tutacaq yoxsa spiralımız 6 qollu, 6 qolunda da qılınc olan şampiyonumuz. Başlayalım. Getdik. Qəşəng. Qardal vur vur vur. Qardal. Canı çox az şey. Süper de çok tez olur. İnşallah canını azalda bilərik. Yaxşı, qəşəng. Uduzduq. Yaxşı, gedək. Artsan elimizi götürək. Artan elimizi götürək. Qəşəng oynayaq. Udaq. Artan elimizi seçək. Seçtim. Getdik. Başladıq. Qəşəng. Çox qanaqlı verdik. Qəşəng. Yaxşı, qəşəng öldürdük. Öldük, qazandıq. Artsanel çox qanaxma verdiyinə görə qəşəng qanaxma verib öldürə bilirik. Keçək sonrakı şampionumuza. Hulka. Hulkla görək nə eləyə biləcəyik. Getdik. Aha, düz karakter gəldi. Hulkla yenə bilərik bəlkə. Gedək. Başlayaq. Başladıq. Dal. Qəşəng. Getdik. Yaxşı, vur, vur, vur. Qəşəng. Yaxşı. Qəşəng. Al bunu da. Yaxşı. Al bunu. Qazandıq. Qəşəng. Qazandıq. Ödülümüzü aldıq. Dostlar, videomuzun davamı gələcək. Kanala abunə olub like atmağı unutmayın. Bildirişləri də açsanız sevinərəm. Bu videonun davamı üçün videonu bəyənməyi unutmayın. Sağ olun, salamat qalın. Xoş izləmələr.